Necəsən Nazlı? Yaxşı. Dedim gəlin bir həyatımı görüm, neyim. Darıxmışdım sənin üçün. Kamil, Orxanın vəziyyəti yaxşı deyil. Əməliyyat olmalıdır. Mən indi ora tələsirəm. Həkim zatsan tələsirsən. Biraz söhbət eləyə sonra gedərsən. Aramızdakı münasibəti sən də yaxşı bilirsən, mən də. İndi yalandan özünü sevirmiş kimi aparma. Niyə bir yerdə olduğumuzu da yaxşı bilirəm. Onun ölümündən qorxmursan, hə? Özünə gəl, Kamil. Dedim, Orxanın vəziyyəti yaxşı deyil. Mən orada olmalıyam. Sən ona gedib nə edəcəksin? Orxan onsuz da öləcək. Başa düşdün? Ağzının danışığını bil. Sən deyəsən, qudurmusan, hə? Yoxsa aramızda olanları kiməsə demirsən? Hə? Deməmişəm. Bıraq qolunu. Yalan danışma. Mən Orxanın yanında olmalıyam. Dedim ki, deməmişəm. Yalan danışsam, səni də, onu da ikimizi bir qəbirdə bastıraram. Bildin? Sən məni tək qoyub getmək istəyirsən. Bu boyda dərdin içində bacını qoyub getmək istəyirsən. Nəzə sən böyük qızsan, uşaq zatda özün ki. Sən mənsiz də bacararsan. Mən heç öz problemlərimlə bacarmadım. Orxan, sən əməliyyata girməlisən. Sən bacını xoşbəxt görmək istəmirsən. Sən onsuzda xoşbəxt olasın. Nə vaxt zərə gedəcəksən, uşaqların olacaq. Mən o birisi bacımızın yanına gedirəm. Mən razı olmaram sənə bir şey olsun. Eşidirsən. Orxan bizi də... Nazlı. Bizi də düşünür. Orxan, sənin dilədiklərin bir sənədir. İntihar. İntiharın da nə boydu günah olduğunu hər halda məndən yaxşı bilirsən. Onlar çıxınca da tək qalmaz. Ay, nə yaxşı xəbər oldu. Lap sevindik. Gözünüz aydın olsun. Allaha şükürlər olsun. Sonuncu probleminiz olsun. Amin. Sağ olun, uşaqlar. Siz həmişə mənim yaxşı anımda, pis anımda yanımda olursun. Ona sözdür. Biz axı həmişə bir ailə olmuşuq. Kamildən nə xəbər? Bildiyiniz kimi. Özümü qurban verirəm. Bəxtimlə barışmışam. Nazlı. Sənin burada nə işin var? Məni bağışla. Samir, başa düş. Bizim münasibətlər mümkünsüzdür. Kamil məni gözləyir. Mən indi onun yanında olmalıyam. Onun yanına gedim, o çox təhlükəli adamdır. Mənim ərim haqqında belə danışmağa sənin ixtiyarın yoxdur. Xahiş edirəm, bir də qarşıma çıxma, əl çək məndən. Mümkünsüz olan bir şey məndən istəmə.
Mən evli bir qadınam. Evli bir qadın qabağını kəsmək bilirsən nə deməkdir? Sən mədən oğlansan. Xahiş edirəm, mən də başa düş. Nazlı, mənə heç vaxt yalan danışma. Səndən artıq dərəcədə xahiş edirəm. Mən hər şey bilirəm. Bilirsən. Nəy? Sənin nəyisə bilməyin mümkünsüzdür. Mümkündür, Nazlı, mümkündür. Mən hər şey bilirəm. Məni öldürəcəyinə səni qorxudum. Ona görə sən o əclafın yanındasən. Mən hər şey bilirəm. Amma nə o sənə, nə də mənə heç nə eləyə bilməzsin.